trio aktivinedir ve hansallarda istifade olunur. Terkibi aşağıdakilardan ibarettir. Preparatın her bir kapsulunda L-triptofan 150 mg, magnezyum oksit 34-35 mg, nikotin turşusu 12.5 mg, melatonin 0.5 mg teşkil edir. İstifadəsinə dair göstərişlər aşağıdakilardan ibarətdir. Yuxu pozğunluqlarının profilaktikasında, gecə tez-tez oyanma halları və yuxunun sirkad ritminin pozulduğu hallarda, nevrastenia və nevrotik reaksiyalar, qıcıqlanma, narahatlıq, yorğunluq, isteriya, baş gicəllənmə və s. ilə müşahidə olunan nevrozların profilaktikasında, stres, agresiya hallarının qarşısının alınmasında profilaktik məqsədlə, vegetativ damar pozğunluqları hallarında, o cümlədən klimakterik dövrdə profilaktik məqsədlə, alkoqolizmin profilaktikasında, qaşınma ilə müşahidə olunan dermatozların profilaktikasında istifadə olunur. Hər bir preparatda olduğu kimi, trioaktivin də əks təsirləri və əlavə göstərişləri mövcuddur. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orucov.